milli hökumət əsl xalq hakimiyyəti, xalq hökuməti. Yəni bu hökumətin idarə olunmağında bütün təbəqələr iştirak edirdi. Milli hökumət iqtisadiyyat sahəsində böyük islahatlar apardı. Məsələn, kəndlilərə torpaq verdi, əlbəttə pulsuz. Sonra müəssisələri, fabrikləri, zavodları milliləşdirdi, bankları milliləşdirdi. Ən ündə məsələ, milli hökumət Azərbaycan dilini dövlət dili elan etdi. Azərbaycan dilində dərslər getdi orta məktəblərdə. Azərbaycan dilində universitet açdı, milli dövlət teatrı yaratdı, milli filarmoniya açdı. Güzel, güzel, şirin sözüm